Bildiririk ki, mərkəzi aran regional təhsil idarəsinin əməkdaşları tərəfindən Mingəçevir şəhər Vaqif Ağakişiyev adına 12 nömrəli tam orta məktəbdə bir neçə istiqamətdə yoxlamalar aparılmış və yoxlama zamanı təlim-tədris prosesinin təşkili məktəbin idarə olunmasında neqativ hallar aşkar olunmuşdur. Yoxlamanın nəticəsinə əsasən adı çəkilən məktəbin direktoru Sevda İsmayılova 14 iyun 2024-cü il tarixindən məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyinin direktorunun müvafiq əmrlə tutduğu vəzifədən azad edilmişdir.